Size Arıcı Yusif'in 100% təmiz ve təbii balını təklif edirik. Ekrandaki nömrə ilə əlaqə saxlayaraq əldə edə bilərsiniz. Çatdırılma pulsuzdur. 3 kilogram alana 1 kilogram hədiyə. İlk öncə onu qeyd edək ki, kanalı erməni şərəfsizləri şikayet edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib. Şərh yazın ki, virtual müharibədə də onlara qalib gələk. Azərbaycan Müdafiə Nazirliyi indicə açıqlama verdi. Dövlət sərhədi istiqamətində mövqelərimiz atəşə tutulub. Ermənistan Silahlı Qüvvələrinin bölmələri avqustun 4-ü saat 14:50-də Basarkeçər rayonunun Əzizli kəndi ərazisində yerləşən mövqelərindən, Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yelici yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib, Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur. Hazırda bu istiqamətdə vəziyyət sabitdir, əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Azərbaycan ordusuna məxsus pilotsuz uçuş aparatının güya Ermənistan ərazisinə keçməsinin qarşısını alınması barədə yayılan məlumat qarşı tərəfin növbəti yalanıdır və dezinformasiya xarakteri daşıyır. Bildiririk ki, həmin istiqamətdə pilotsuz uçuş aparatları havaya qaldırılmayıb və istifadə olunmayıb. Belə məlumatlar yaymaqla Ermənistan tərəfi mövqelərimizi atəşə tutmaq kimi təxribatlarını örtbasdır etməyə və ictimaiyyəti aldatmağa çalışır. Ermənistan tərəfinin itkiləri olduğu bildirilir. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.